partiya rəhbərləri, siyasi partiya rəhbərlərinin seçkiyə münasibəti var. Onu da diqqətə çatdıracaq. Əvvəlcə yeni bir xəbər. Yazıçı Anar deputatlığa namizəd olacaqmı? Bir neçə aydan sonra Azərbaycanda parlament sessiyaları keçiriləcək. Milli Məclis növbədən kənar sessiyaların təyin edilməsi üçün prezidentə müraciət edib. Bir müddət əvvəl əgər təklif gələrsə seçkidə qatılmağı düşünəcəyini bildirən Azərbaycan Yazıçılar Birliyinin sədri Anar Rzayevi namizəd olub olmayacağı da müzakirə olunan məsələlərdir. Modernaz məsələ ilə bağlı AYB sədri əlaqə saxlayıb. O bildirib ki, seçkilərə qatılmayacaq. Bir dəfə demişəm, üç dəfə təkrar etmişəm. Yenə təkrar edirəm, seçkilərə qatılmaq fikrim yoxdur. Qeyd edək ki, Anar Rzayev Azərbaycan Respublikası Milli Məclisinin ikinci çağırış deputatı kimi fəaliyyət göstərib. Digər bir şəxs, tanıyırsınız, Natiq Cəfərli, Respublikası Alternativ Partiyasının icra katibi, Natiq Cəfərli də yaxın 2 ayda gözlənilən növbədən kənar parlament seçkilərində namizədliyini irəli sürməyi düşünür. O, hardan verəcək namizədliyini, dostlar? Təbii ki, Real Partiyası şəxsən mən seçkilərdə aktiv iştirak edəcək, mənim 3 dəfə namizəd olduğum 12 saylı dairə kökündən dəyişdirilib, demək olar ki, ləğv edilib. Başqa dairələr arasında bölünüb, ona görə də bu seçkilərdə bir neçə dairədən namizəd olmaq haqqında düşündüm. Bəzi dairə ərazilərində Real Gənclər Birliyi sorğular da keçirdi. Hələlik namizəd üçün ən uyğun dairə 33 saylı Xətai 1-ci seçki dairəsi görünür. Bu dairənin 4 ildən çoxdur ki, deputatı yoxdur. Kifayət qədər sayda müxalif və azad düşüncəli insanların yaşadığı dairədir. Ona görə də ilkin araşdırmadan sonra komanda olaraq hələlik məhz bu dairənin üzərində dayanmışıq, amma araşdırmalarımız, sorğularımız hələ də davam edir. Xatırladaq ki, 2020-ci ilin parlament seçkilərində 33 saylı Xətai 1-ci seçki dairəsindən daxil olan şikayətlər əsasında nəticələr ləğv olmuşdu. Daha öncə həmin dairədə yapı namizədi Hüseyin Baba Miralamov lider namizəd elan edilmişdi. Əziz dostlar, yəqin ki, biz sorğular elan edəcək həm paytaxtda, həm əgər imkan vaxt olsa regionlarda sorğular keçirdəcək ki, deputatınız kimdir, tanıyırsınızmı, seçkilərdə iştirak etmək fikriniz var, yoxsa yox. Hər halda indidən bunun anonsunu verdik ki, sizlər də biləsiniz. Əziz dostlar, digər bir xəbərimiz var yaşlılarla bağlı. Görək, yaşlı şəxslər növbəti. Demək, dostlar, bir xəbəri diqqətinizə çatdırım. Növbəti çağırışın deputatları gərək bu haqda düşünsünlər. Hansı haqda? Təxminən 10 il bundan əvvəl nikaha girənlərin icbari müayinəsini qanunvericiliyə salanda təzadlı fikirlərlə rastlaşdıq. Bunu deputat Əhliman Əmiraslanov Milli Məclisin bugün keçirilən iclasında deyib. Deputat bildirib ki, hər il nikaha girmək istəyən yüzlərlə insan arasında təhlükəli xəstəliklər aşkar edilir. Hansı ki, onlar nikaha girsəydi, dünyaya gələn uşaqlar xəstə doğulacaqdı. Qohum nikahlarından isə dünyaya gələn uşaqlar arasında xəstəliyə tutulma ehtimalı 2-3, bəzən 4 dəfə artıqdır. Bu, Ümumdünya Səhiyyə Təşkilatının statistikasıdır. Dünyada olan qüsurlu insanların 40,5% qohum nikahlarından dünyaya gəlmiş insanlardır. Əmir Aslanov qeyd edib ki, bu qanun layihəsi son dərəcə vacibdir. Qanun qəbul edildikdən sonra insanlar arasında maarifləndirmə işlərinə böyük ehtiyac var. Biz Səhiyyə Komitəsi olaraq hər gün faciələrlə rastlaşırıq. Qohum nikahlarından doğulan uşaqlarda ən çox rast gəlinən irsi xəstəlikdir, irsi qan xəstəlikləridir. Bu, ailənin faciəsidir. Bu insanlar nikaha girərkən tibbi müayinədən keçməyə bilər. Belə qanun layihəsi bizə çoxdan lazım idi. Hələ o dövrdə nikaha girənlərin icbari sığortasını qanuna daxil edəndə də biz qohum nikahları məsələsində müzakirə etdik və
bunun əleyhinə çıxan millət vəkilləri vardı. Bu müddət ərzində görün nə qədər xəstə uşaqlar dünyaya gəldi, nə qədər ailələrin faciəsinə səbəb oldular. Bundan əlavə erkən yaşda nikaha girən xanımların reproduktiv orqanında bədxasəli şişlər 7-8 dəfədən böyükdür. Spiker sahibi xanım Qafarova isə qeyd edib ki, bu məsələlərlə bağlı dinləmələri regionlarda keçirmək lazımdır. Düzdür, 6-cı çağırışın sonudur, amma növbəti çağırışın deputatları bu cür dinləmələri regionda keçirməlidir. Hər bir region deputatlarla təmsil olunur, cəmiyyəti maarifləndirmək lazımdır. Gələcəkdə də növbəti çağırışın deputatları gərək bu haqda düşünsünlər. Siz necə düşünürsünüz, əziz tamaşaçılar, dəyərli izləyicilər? Bununla bağlı hansı tədbirlər irəli sürülməlidir? Əziz dostlar, dəyərli tamaşaçılar, kanalda olanlar, hər həniz bir dəfə bəyənmə işarəsi verin ki, kanalda aktivlik artsın və sual və təkliflərinizi də yazıb səsləndirin.